Olur. Ben de akşam proses seti yoktu da akşam bir an. Acayip. İnşallah imkan edip de akşam sizden de. Öyle mi? Herkese bomba kimi. Marta böyük bir podarka gətirdilər bayrağa bükmənə. Mənim üçün. Atasının da ad günü elə 8 Martda da atasına da elə podarka oldu. Bacısının toy gününə podarka oldu. Qardaş tabut. Hamıya kömək eləyən adi bir Mirçəyi belə öldürməyə ürəyə gələn adam öldürənlər. Götürürdü əlinə dəsmalı, pəncərəni açıb, sirkələyib çölə çıxardardı. 7 il öncə hərbi xidmətdə olan zaman öldürülən əskər Anar Bayramovun anası Firəngiz Bayramova kanalımıza müsahibə verib. Deyir ki, oğlu Murovdağda xidmət edirmiş. Bacısının toyuna gələrkən onu gətirən Maxeyli aralarında yaranan münaqişə zəminində sonuncu tərəfindən odlu silahla ateş açılaraq öldürülüb. Öldürən şəxs öncələr Anar Bayramovu intihar etdiyini iddia etsə də daha sonra günahına boynunu alıb və 18 il azadlıqdan məhrum etmə cəzası alıb. Firəngiz Bayramova bu həbsin ömürlük olması tələbini irəli sürsə də Azərbaycan Konstitusiyasının müxtəlif maddələri əsas gətirib. Edilərək bu tələb müraciət etdiyi qurumlar tərəfindən qəbul edilməyib. Eyni hal xanımın övladına şəhidlik statusu verilməsini istədiyi zamanda təkrarlanıb. Hadisənin üzərindən 7 il zaman keçməsinə baxmayaraq Firəngiz Bayramova bu gün də öz istəyindən dönmür. Övladımı geri verə bilmirsinizsə adını verin, deyir. 1992-ci ildə anadan olub Anar. Əla qiymətlərlə 1-ci sinifdə oxuyub 11-ci sinifə qədər əlaçı olub. Universitetə girib əlaçı olub. Hamı tanıyır, bilir necə uşaq olmaq, kim Sumqayıtda yaşayırdı. 21 nömrəli məktəbdə oxuyubdu Sumqayıtda. Orada bütün müəllimlər də hamı onu bilir necə uşaq olmağın tərbiyəli. Heç kiminə işi olmayan bir oğlan olub, uşaq olub. Əsgəriyə gedəndə də obşke gəlmişdi. Bel sumkasına 12 dənə kitabı yığıb bel sumkasına qoyub getmişdi. O məzun evə gətirilən vaxtı prokuror verdi bizə. O kitablar da elə burdadır. Xarici dillər üstündə tərcüməçiliyi qutardı, ingilis dilini. Oradan da qutarandan sonra 2014-də iyulda əsgər çağırdılar, getdi. Birinci Gəncəyə getdi, orada olub. And içməyə qədər Gəncədə olub. And içmədən sonra bölüblər Göygölün Toğana kəndi orada. Oradan da Murov dağına göndəriblər. Amma o bizə deməyib dağda olmağın. Bir də öləndən sonra bilmişik ki, o dağda olubdu. Heç bir narazılıq eləmirdi bizə heç vaxt. Elə yoldaşlarından da soruşmuşam ki, bəlkə bizə deməyib, sizə deyib. Deyir, bizə də deməyibdi. Heç bir narazılıq eləmirdi. Obskadan gəldi, yanvarda, dekabrın 26-sı gəldi ki, məzuniyyət verdilər. 10 gün ki, yeni ili gedin, evinizdə keçirin. Gəldi onda, axşam idi, qarandıq, saat 9 olardı. Gördüm, qəfil gəldi. Hə, qəfil, heç xəbərimiz yoxdur. Gördüm, qapı döyülür, qapını açdım ki, Anar gəlir. Elə son sürpriz elədiyi onda oldu. Niyə, nədən, hələ də o mənim aydın deyil ki, niyə öldürdülər Anarı? 2015-də martın 7-si bacısının toyu olacaqdı. 2006 ayın 6-sı da belə martın 6-sı. Dağdan düşürdülər, aşağı çasda gətirəcəklərmiş. Oradan da icazə kağızı verib göndərəcəkdilər ki, toya gəlsin. Biz burdan telegramma vurmuşduq. Belə ayın 6-sı günü axşam üstü 4-də 5-də deyir, bu vaxtlar olub deyir. O gətirən 5 saat dağdan düşüblər, deyil, 1 metrə qarın içində. Oradan gəliblər, gətirən telefonla danışıb 1,5 saat. Anarın əyaqları, deyil, donurmuş. Özü deyib ki, bu öldürən. Deyib, gedə bilmirəm, oturub qarda ki, daha gedə bilmirəm. Bu da
deyir, qorxutmaq istədim. Avtomatı tutub alınına ki, vuraram səni. Deyib, gedə bilmək, deyib, vura bilmərsən. Sözün üstündə deyir, alnından vurub, iki qaşının arasından buradan vurub. Deməyiblər, bizə bildirmirlər ki, qoy toylarını eləsinlər. Yetisi bacısın toydu. Qohum əqrəbamı yığılıb. Bizim xəbərimiz yox ki, anar tabutdadır. Biz də yol gözləyirik. Toyun axırına qədər yol gözlədi ki, gəl əvvəlcə. Sonra fikirləşdi ki, yəqin icazə vermirlər. Orada da çox set tutmurdu, telefonla danışmaq olmurdu. Qız toy idi. Oğlan toyuna gedib komandirlə danışıb gətirərik. Bizə bildirməyiblər. Qonşumuz var idi. Biz Sumqayıtda 12-ci mikrorayonda qalırdıq. 8-ci mərtəbə, 7-ci mərtəbədə qonşumuz var idi, müəllimə idi. Gəlib onlara JEK-dən, icradan deyiblər, bildirməyin, amma belədir, xəbər gəlib. Qonşu da gəlir, gedir, amma bizə heç nə demir. Anar tabutda biz yallı gedirik, qonaqlarla oynayırıq, nə, belə də. Gəlib oturub icradan oturublar, bankomatdan oturublar, restoranda oturub. Yox, bura gətirməyiblər. Hələ özü xəbərin gətiriblər, özün gətirməyiblər. Gəlib oturublar orada, gözləyirlər ki, toy qutarsın xəbəri deyək. Xəbərimiz yox, bütün millət bizim binanın qabağında oturub gözləyir. Biz də öz kefimiz deyir də, toy eləyirik güyə. Toydan çıxıb evə getmişik, xonçalar zat düzülüb, hamısı oğlan evinə gələnə. O bilən qohumumuz var, deyir, yığışdır buranı, bura indi həkim gələcək, mənim halım pisdir, həkim gələcək. Biz də bilmirik, nə demək istəyir. Xonçaları bizə götürdür. Sonradan gəlib deyirlər ki, düşmüşəm həyətə ki, oğlan evinə, babaların nənələrə pay göndərəm, şirinliyi göndərəm, gözləyirdilər. Həyətdə padezin qabağında qardaşım qucaqlayıb ki, anar yoxdur, anar ölüb. Hələ biz, bacısı hələ gəlin paltarım əynindən çıxartmamışdı. Gəlin bəzəyini açıb, qara bağladı. Oradan da dedilər, har istəyirsinizsə gətirək. Qohumlar məsləhət gördü ki, kəndə aparaq. 8 marta böyük bir podarka gətirdilər bayrağa bükmənə. Mən deyəcəm. Atasının da ad günü elə 8 martda atasına da elə podarka oldu. Bacısının toy gününə podarka oldu. Qardaş tabut. Onu da özü qurub quraşdırıb ki, özü özüm vurub. Bu hansı əsgər ölünür, hamısı özüm vurur ya da ki, intihar nə özü öldürürlər, yazıq uşaqların üstə böhtan da atırlar. Hamısı şey eləyir ki, vuran da belə yaxşı oğlandı güyə, əsəbləşib güyə. Qorxutmaq istəyib, bilməyib ki, atəş açılacaq. Alnına tuşlayıb avtomatı. 18 il veriblər, amma bilmirəm. Prokuror gedib, əvvəl deyib ki, qara avtomatı qoyub çənəsinin altına ki, güyə öz-özün vurub da, qurub quraşdırıb. Sonra deyiblər ki, bu toya gələn niyə özüm vurmalıdır ki, evinə gedəcək bu. Sonra bir az soru sual eləyiblər, deyib, mənə dedi, sən vura bilmərsən, əyəl gedə bilmirdi, dura bilmirdi yerində. Kömək eləmək əvəzinə eləncəmi vurur. O da bizim özümüzünkilər. Gəncədə oldu məhkəmə, ancaq deyir, mən eləməmişəm. Adamda da şübhə yaranır ki, bəlkə başqası eləyib bu. Üstünə atırlar, adam da şübhə yaranır. Məhkəmə qutarınca da dedi, mən eləməmişəm. Demir də, kim eləməyən də demir də, iş onda da demir. Nə onu deyir, nə də kim. Deyir, mən eləməmişəm. Əşya dedi, paltardır, şey, qan içindəydi, onu tulluyublar, verməyiblər paltarın, əsgər paltarın. Bir dənə bir çantasında o sumka kitablarını verdilər, o da müstəntiq. İstintak qutarandan sonra göndərmişdi, çağırdırıb verdi. 12 dənə kitab idi.
qanadları veribdir, başqa şey. 18 il veriblər, 5 il adi, 13 ildə ciddi rejim deyə. Yəqin, bəlkə də elə çıxardı, batıblar, çıxıb gedib, başımızı alladılar. O 18 ildə gedəcək, 7 ili daha gedibdir. 7 ildə anarı vurdu. Ancaq anar yoxdur da, anar gəlməyəcək. Heç onun ailəsi, elə bir anası yoxdur, ölüb anası. O da bir imkansızın biridir. Ona görə də deyəsən, onun boynuna yükləyiblər. Atası xəstədir, ona. Müstəntiq dedi ki, gedib Ukraynaya iş tapmayıb, gəlib burada. Nə deyirlər o? Əskər, maxirə. Yox, mən istəyərdim, laf ömürlüyü versinlər. Dedilər, buna ömürlüyü düşmür, birdən artıq ölən olanlara verirlər ömürlüyü. Bir neçə nəfər oldu. Bir də ki, o vermişdi. Nə deyirlər, ali məhkəməyə qədər vermişdi. Hamısı qərarı saxladı, olmadı dəyişiklik. Bu albomu çəkdirib getmişdi, institutda oxuyan vaxtı. Cümasına qrup yoldaşları gətirdi. Özü görmədi albomun çəkilməyi. Məhkəmə zamanında demişdi ki, şəhidliyi istəyirik də, veririk. Məhkəmədə. Hə, verəcəyik, verəcəyik dedilər. Axırda... Hə, hakim də düzələcəyik, düzələcəyik. Axırda da... Yox, hə, düşmür. Neçə yerə məktub yazmışıq. Müdafiə Nazirliyinə yazmışıq. Nə bilim, Prezident aparatına yazmışıq. Hamısını göndərirlər. Nə cavab verdilər ondan? Döyüş zamanı olmayıb. Hə, ona görə şey düşmür. Dağın başında olub. Cəmatın uşaqları burada... Kef eləyəndə o dağın başında bir metrə qarın içində gəzib, boruyurdu hamını. Deyir, düşmür. Və düşmür, niyə öldürürsünüz? Döyüş zamanında niyə öldürürsünüz bu cəmatın uşaqların? Gündə biri gətirirlər, cəmatı bədbəxt edirlər. Şəhidliyi vermirlər, versinlər də uşaqlarımızı. Verə bilmirlər, atam versinlər. Axı, biz zülümlə uşaq böyütmüşük, oxutdurmuşuq. Bizim də arzularımız var idi axı. Evin tək uşağı, əksəriyyəti tək uşağıdır. Qrupda gedən anaların, ataların tək uşaqlardır, hamısı çoxunu. Tək cüt, hamı axırı zülümlə uşaq böyüdü. Versinlər də adın, biz bir kağızı verməyə qıymırlar, bizim o boyda uşaqlarımıza qıymırlar. Bizi də qoyublar yollarda, ora gedin, bura gedin. Yox, sizə düşmür şəhidlik, müharibə zamanı olmayıb. İmkan versəydilər, müharibədə də iştirak edirdi. Onlar qaçmırdı əsgərdən, qaçıb deputatların uşaqları kimi gizlənmirdi, orada-burada gəzmirdi.